Vay vay. Hal-hazırda bina yanır dostlar. Cavanşir 27 ərazisindədir. Əməli başlı yanğın var. Belə səs qor yanğın söndürənlər də desən də bura yaxınlaşırlar. Baxın. Əməli başlı yanğındır. Hələ də söndürən yoxdur. İnşallah ki içəridə adam olmaz. Vay vay vay. Allah kömək olsun. Vay vay vay. Haradasa 7-ci ya da 8-ci mərtəbədir.